Sağlamlığımız üçün üz tutduğumuz həkimlər az qala bizə sağlamlığımız qədər istər maddi, istərsə də mənəvi zərər vururlar. Bugün bəzi özəl klinikalarda bəzi həkimlərin özbaşınalıqları xəstələrə gəlir mənbəyi kimi baxmaları heç kəsə sir deyil. Əməkdaşımız Rəşad Vəkiloğlu sağlamlığımızı ciddiyə almayan, daha doğrusu təhlükəyə atan həkimlərdən danışacaq. Gəlin izləyək. Bu həkim mənə belə məsləhət gördü ki, mənə də qorxudu ki, sən bir iki günə əməliyyat olunmasan pis fəsadlar olar. O qohumlarımızın da başında bizə o da qorxusuna eləyir. Daha doğrusu heç operasiyadan çıxmadı belə. Girdi də belə götürəndə girdi operasiya, öldü. Bəlkə də Pərviz Məmmədov kimi hər gün onlarla vətəndaş həkimlərin özbaşınalığının qurbanına çevrilir. İhtiyac olmadığı halda əməliyyat etmək, müalicə istiqamətini dəyişmək, xəstələrinə müalicəyə aid olmayan və ya ən bahalı dərmanları reseptə yazmaq hələ bu da son deyil. Bəzi tibb müəssisələrin, xüsusilə də özəl klinikaların xəstələrə göstərdiyi xidmətlər bəzi hallarda vətəndaşları qane etmir. Xüsusilə də əksər dırnaqarası həkimlər öz vəzifələrindən sui-istifadə etməklə vətəndaşların tibbi bilgisizliyindən, məlumatsızlığından istifadə etməklə tibbi xidmət adı altında bəzən cinayətə yol açan əməllərdən də belə çəkinmirlər. Ya bıraxmırdılar ki, xəstəxana, hökmən açıq əməliyyat, yox sən geçin ölərsən. Məni ilə qorxutmuşdular. Millət vəkili Müşfiq Məmmədli deyir ki, son illər səhiyyə sistemində aparılan köklü islahatlar, səhiyyə infrastrukturunun yaxşılaşdırılması, ölkədə vətəndaşlara göstərilən tibb xidmətinin keyfiyyətinin artırılmasına hesablanmış yenilik olsa da, lakin çatışmazlıqlar da danılmazdır. Müayinə, müalicə prosesi xidmətlər zərfinə daxildirsə, bu ödənişsiz olur bir mənalı şəkildə. Daxil deyildirsə, müvafiq şəkildə qanunvericilə uyğun şəkildə ödənişli xidmətlər də vardır. Bu dövlət sektorudur. Özəl sektordur isə, əgər birbaşa özəl müəssisəyə həmin həkimə müraciət etmişdirsə, qiymətlər cədvəli vardır və ona müvafiq şəkildə müəssisəyə ödəniş edir. Həkimə və yaxud digər şəxslərə ödəniş olunmur. Həkimin hansısa formada vəsait alması o qanunvericilikdə öz əksini tapmamışdır. Sağlamlıq haqqında qanuna edilən dəyişikliyə görə həkimlər istər müayinə prosesində, istər müalicə və ya tətbiq etdikləri dərman preparatlarını kliniki standart protokol qaydalarına əsasən icra etməlidirlər. Bundan kənara çıxmalar qanun pozuntusudur və bundan kənara çıxarkən əslində həkim həm də özünü qoruma prosesindən özünü kənarda qoyur. Çünki protokollara əsaslanaraq öz fikirlərini əsaslandıra bilər, amma ondan kənara çıxdıqda isə biz problemlərlə qarşı-qarşıya qaldıqda hüquq mühafizə orqanlarının verdiyi suallara cavab verə bilmirik. Müxtəlif dərman preparatlarının təyinatının zamanı baş verən ağırlaşmalara həkim özü bilavasitə cavab verir. Bu da həm həkim məsuliyyətsizliyi və yaxud həkim səriştəsizliyi kimi qiymətləndirilə bilər. Professor Adil Qeybulla da hesab edir ki, özəl tibb müəssisələrinin fəaliyyəti ciddi formada təftiş edilməlidir. Çünki tibb sahəsində qanuna zidd olan əməllər xəstə şikayətləri daha çox bu tibb müəssisələrində yaşanır deyə Adil Qeybulla bildirir. Həddən artıq dərmanların xəstələrə yazılması, normadan çox antibiotiklərin, başqa dərmanların yazılması hallarından biz rast gəlirik ki, bütün bunlar hamısı nəyə görə var? Xəstəni səbəbsiz yerə əməliyyat etmək qəsdən. Bu hüquqi məsuliyyət yaradan məsələdir və təbii ki, cəzalandırılmalıdır. Bu cür hallara qətiyyən yol verilə bilməz. Çünki hər bir cərrahi əməliyyatdan, hər bir proseduradan xəstə şikəst ola bilər, əmək qabiliyyətini itirə bilər, dünyasını dəyişə bilər. Ona görə də bu məsələlərin hər biri üçün göstəriş olmalıdır. Mütəxəssislər onu da deyir ki, özəl klinikalarda bəzi həkimlərin protokol qaydalarını pozması əslində ayrı-ayrı kooperativ maraqlara hesablanıb. Belə əksər hallarda tibb müəssisələrində həkimlərin müayinə və müalicə zamanı qanun pozuntularından onların çalışdığı tibb müəssisələrinin rəhbərləri də əvvəlcədən xəbərdar olur. Rəşad Vəkiloğlu, Nurlan Şahbazov, Space Xəbər.